London məhəlləsində torpaq satılır. Bəli, dəyərli izləyicilər, bura Mərdəkanın mərkəzində yerləşən 5 ədəd villadan ibarət olan kompleksli qədim London villaları kompleksi bağlı ərazisi var. Baxın, bu villalar da bu arada satışdadır. Yaxın günlərdə onların təqdimatını edəcəyik sizə. Qarşı hissədə bağlı məhəlləsi. Burada nəzarətçi otağı və söhbətdə bu torpaqdan gedir. Tam-tamına 25 sotdur. Enin uzunluğunu da göstərəcəm sizə. Kvadrat formalı, dörd tərəfi hasarlı və kupçalı. Belə bir geniş torpaq sahəsi. Eni 41 metr, uzunluğu 62 metrdir. İstəsəz eyni üslubda burada da 4-5 ədəd villa salmaq mümkündür və ya böyük bir villa da edə bilərsiniz dəyərli izləyicilər. Sağı, solu, arxa tərəfi hamısı villalar, qarşı tərəfdən də görünüşü, bütün kommunikasiya xətləri də torpağın yanından keçir. Qiyməti 499 min manatdır. Bu ərazi üçün yaxşı qiymətdir. Kim üçün maraqlı olarsa, gəlib yaxından da tanış ola bilər.